2024-cü il Paris Olimpiyadasında Uqandanı təmsil edən və 44-cü yeri tutan Rebecca Cheptegei vəfat edib. Lentazın xarici mediaya istinadən məlumatına görə onun 3 gün reanimasiyada qaldıqdan sonra öldüyü açıqlanıb. Həyatı orqanları bərpa oluna bilməyib. Cheptegei bu həftənin əvvəlində dostu yandırıb. Onu yandıran Dixon Endima Marang da yaralanıb və xəstəxanadadır. Müstəntiqlərin sözlərinə görə Cheptegei uşaqları ilə birlikdə kilsədən qayıdandan sonra hücuma məruz qalıb. İddialara görə ortağı ona benzin tökərək yandırıb. Qonşular cütlüyü xilas edərək xəstəxanaya çatdırıblar. Cheptegei'nin atası Maci Joffes Cheptegei deyib ki, qızı ilə onu yandıran şəxs sadəcə dost idilər. Amma hadisədən əvvəl Andabasdakı torpaq üstündə mübahisə ediblər. Görəsən, niyə qızıma məxsus əşyaları götürmək istəyib? Maci Cheptegei deyib.